Bax, uzun illərin həkimidir də. O qədər dürüst insandır. İndi Çox dürüst, bəli. Belə deyim də, Namiq qardaşım bilər. Həqiqətən ha, hər baxımdan ha, bax, klinikasını adicə get belə altından çıx, üstündən çıx, o qədər dəqiqlik Sovet adamıdır. Dəqiqliyi, Yox, əlbəttə ki, ona söz sənədi, yoxdur. sünədi, hər şey. Heç kim ondan əlavə bir belə deyim də, heç nə görə bilməz. Yox, Həqiqətən əlbəttə ha. ki. Yox, mən onu bilirəm, onu mənə deməyə gərək yoxdur. Mən uje tanıyıram doktoru. Yəni klinikasına da çox oluram, yanına da çox gedirəm. Atasını hər müalicə şey elədi, atamı da gözəl qanat müalicə elədi yaxın bir zamanda. Həqiqətən də çox gözəl effekt aldıq. Yəni nəticəsi də çox əladır. Yəni doktorumuzun düzgünlüyü, müalicə metoduna söz yoxdur həqiqətən də. Yəni belə deyim də, o dürüstlük baxımından da başqa az bir müddətdə tanısam da xətrini çox istədiyim insanlardan biridir. Mənim Var üçün olun. dəyərli bir insandır. Təşəkkür. Həqiqətən də onun sayəsində yenə deyirəm, atamın sağlamlığını biz əldə elədik. Mənim atam son Şükürlər zamanlar olsun, Allah şəfa min versin. şükür olsun doğrudan da çox depressiya halına düşmüşdü. Ondan da əlavə dünən yəqin ki özünüz də qoşacaqsınız, özünüz də danışacaqsınız. Yəni bilmədiyimiz tərəflər də meydana çıxdı ki, mənim papamın gözünün arxasına su yığılmışdı. Bəlkə evlənmək istəyirmiş kişi, Yox, xəbərin yox, onluq deyil. Dayan, su yığılanda evlənmir. Gözünün arxasına su yığılmışdı. Yox, müvaris o deyil, əməliyyat eləmişik onu. Sadəcə göz almacıqlarına su yığılırdı. Onun həkim müayinəsinə getmişdi. Və mən onu sırağa gedib başqa bir verilişdə olandan sonra atamla danışanda bilmişəm ki, doktorun müayinəsindən sonra su da yoxa çıxıb. Görməsi.